Prezident İlham Əliyev Sumqayıtda səfəri çərçivəsində Sumqayıt kimya sənaye parkının təməl qoyma mərasimində də iştirak edib. İqtisadi İnkişaf Naziri Şahin Mustafayev dövlət başçısına məlumat verib ki, sənaye parkının əsas xüsusiyyətləri onun ən qabaqcıl beynəlxalq təcrübə nəzərə alınmaqla təşkil olunmasıdır. Parkın ərazisi 2 hissəyə bölünməklə inzibati, sosial və sənaye zonalarından ibarət olacaq. Prezident İlham Əliyev Sumqayıt kimya sənaye parkının təməlini qoyub Sonra dövlətimizin başçısı inşaatçılarla görüşüb, qısa müddətdə burada böyük sənaye zonasının yaradılacağını bildirən prezident İlham Əliyev deyib ki, sənaye parkı bir çox müəssisəni əhatə edəcək və bu da çoxlu sayda yeni iş yerlərinin açılmasına səbəb olacaq. Ölkədə qeyri neft sektorunun xüsusilə sənayenin müxtəlif sahələrinin inkişaf etdirilməsi üçün görülən işlərdən danışan dövlətimizin başçısı yerli və xarici investorları bura sərmayə qoymağa dəvət edib.